Kitab oxumaq insan həyatının ən vacib elementlərindən biridir. Kitab oxumağın bir çox faydası var. Onlardan ən önəmlisi insanın zəka səviyyəsinə və yaddaşına müsbət təsir etməsidir. Kitab oxumaq stresi azaldır, söz bazasının formalaşmasına şərait yaradır. Eyni zamanda yatmazdan öncə kitab oxumağın yuxu keyfiyyətinə birbaşa təsir etdiyi araşdırmalar nəticəsində müəyyən olunub. Kitab əvəzkarları, ekrana yaxın əyləşin. Bu dəfə sizlər üçün dünyanın milyonlarla oxucu kütləsi olan ən yaxşı 5 kitabını seçmişik. Siyahıya dini və müəyyən siyasi mövqeyi təmsil edən kitablar əlavə edilməyib. Əvvəlcə nəzərinizə çatdıraq ki, bu tip videoların daha çox paylaşılmasını istəyirsinizsə, kanalımıza abunə olmağı və videoları dostlarınızla bölüşməyi unutmayın. Elm və texnologiya dünyasının ən son yeniliklərini, maraqlı faktları və araşdırmaları bizim kanalda izləyə bilərsiniz. Bu kitabda günahı olmadan Paris'teki həbsxanalardan birində 18 il keçirdikdən sonra köhnə dostunun köməyi ilə xilas olan Doktor Manet'in hekayəsindən bəhs olunur. Doktor Manet təsadüfən Londona qayıdan zaman Fransız Charles Derny və onun qızı ilə tanış olur. Daha sonra qızla ailə qurur və bundan sonra baş verən Fransa inqilabı onların həyatına ciddi mənada təsir eləyir. Kitabda bir çox tarixi izləri də rast gələ bilərsiniz. Bu roman Oxford Universitetinin professoru Tolkien'in yazdığı epik fantastik romandır. Roman Tolkien'in uşaqlar üçün yazdığı, 1937-ci ildə nəşr olunan Hobbit'in davamı kimi başlamışdı. Amma nəticədə daha böyük əsərə çevrildi. Bu əsərin bir çox hissəsi 2-ci Dünya Müharibəsi ərəfəsində mərhələli şəkildə yazılıb. Kitab 150 milyondan çox satılıb. Yerin altında, öz yuvasında bir Hobbit yaşayırdı. Bu sözləri Tolkien imtihan işinin arxasına yazmışdı. Heç kimin ağlına gəlməzdi ki, məhz bu cümlədən sehirli toxum kimi dünya ədəbiyyatında ən tanınmış sənət əsəri yaranacaq və müəllifini yüksək fantaziya kimi tanınmış janrın klassikinə çevirəcək. Yeri gəlmişkən, bu janrın digər klassiki Narniya salnaməsinin müəllifi Lewis olmuşdu. Onlar çox yaxın dost idilər. 20-ci əsrin ən məşhur ədəbi nağılı adlandırılan Hobbit əsəri Tolkienin uşaqları üçün qoşduğu nağıldan yaranıb. Təsadüf nəticəsində nəşr olunan bu əsər oxucular tərəfindən elə rəğbətlə qarşılanıb ki, kitabın naşiri bu əhvalatın ardını yazmağı təkidlə xahiş eləyib. Abad, səliqəli və rahat yuvasında yaşamağa öyrəşmiş Hobbitə ömrü boyu sərgərdən həyatı yaşayan cırtdanların kampaniyası ilə ayaqlaşmaq çətin olur. Lakin onun daxilində bugünə də heç özünə məlum olmayan, gizli macəra ruhu bütün məhrumiyyətlərə yeni dostlarının xətrinə qatılaşmağa kömək eləyir. Təhlükəli macəralar, müəllif fantaziyasının məhsulu olan digər irqlərlə mürəkkəb münasibətlər, çıxılmaz vəziyyətlər əsəri həqiqətən cəlb edəcəkdir. Ondan ayrılmaq mümkün olmur. Amma qaranlıq buludlar arasında belə işıq yeri var. Elə burada da dostlar həmişə köməyə gəlir. Əfsus ki, faciəsiz ötüşmək olmur. Əsər oxucunu həyata və özünə yeni nəzərlə baxmağa çağırır. Bəlkə sən elə əsərin qəhrəmanı kimi hardasa özünü lazımınca dəyərləndirməmisən. Əsər geniş oxucu kütləsi üçün nəzərdə tutulub. Əsərdə bir uşağın gözündən böyüklərin dünyası təsvir olunur. Səhraya eniş edən pilotun kiçik şahzadə ilə qarşılaşması ilə başlayan kitab 27 hissədən ibarətdir. Xüsusilə kiçik şahzadənin yurdundan ayrılıb 6 ayrı planetə etdiyi səyahətlərdən bəhs edən bölümlərdə bəzi tipik yetkin həyat tərzi müzakirə olunur. John Rowling tərəfindən yazılmış bu roman Harry Potter seriyasının ilk romanıdır. Romanda gənc Harry'nin sehirbaz olduğunu öyrənməsi, Hogwarts'da dostlar tapması və ilk ildəcə düşmənlərlə qarşılaşmasından bəhs edilir. Harry dostlarının köməyi ilə onun valideynlərini öldürmüş, lakin zəifləmiş Lord Voldemort'un geri qayıtmaq planının qarşısını alır. Rowling'in debut kitabı olan bu roman ilk dəfə 26 iyun 1997-ci ildə Bloomsbury nəşriyyatı tərəfindən Londonda nəşr edilmişdi. O gündən bugünə 110 milyon ədəd satılıb.